Hər vaxtınız xeyir əziz xanımlar. Bugün sizi İsmayıllı rayonunun Qalacı kəndindən çay kənarından salamlayıram. İstədim balaca bir video hazırlayım sizin üçün. Çünki bilirəm ki, yay mövsümündə bir çox ailələr istirahət üçün yerlər axtarırlar, münasib, biraz şəhərə yaxın və biz də İsmayıllı rayonu seçdik ailəmizlə, ən çox da evladlarımın təkidi ilə. Soruşsanız ki, evi necə tapdınız? İnternet vasitəsilə tapdıq. Elanlar səhifəsində yerləşdirilmişdi və Qalacı kəndində olmağı bizim xüsusi diqqətimizi cəlb etdi. Çünki Qalacıq kəndi bilirik ki, çox gözəl kəndlərdən biridir. İsmayılının çox gözəl kəndlərindən biridir. Hər tərəfi sağdan, soldan çaylarla əhatə olunub. Eyni zamanda da ən çox şəxsən mənim diqqətimi cəlb edən isə Ögey Ana filminin bu kənddə çəkilməyi, həmin o partladılan dağı gedib canlı-canlı görmək mənim üçün çox maraqlıydı. Eyni zamanda ailəm üçün də və çox deməli, biz şad olduq ki, bu kəndi seçmişik. Mən indi istəyirəm sizin üçün ev haqqında qısa bir video çəkim. Ola bilər ki, sizin üçün maraqlı olar. Yəni, evi belə tam şəkildə, aydın şəkildə videonu görmək və başlayaq evdən. Onu qeyd edim, bir daha qeyd edim ki, internetdən tapmışıq və evin bir günlük qiyməti 50 manatdır. 50 manata, deməli, biz bir çox evlərə baxdıq. Yəni, 40-50 manat arasında evlərə baxırdıq. Təbii ki, bundan baha qiyməti olan evlər də var. Günüsü 70 manat, 80 manat, 100 manat, yəni hər qiymətdə evlər tapmaq mümkündür. Bunu yəqin siz də izləyirsiniz, görürsünüz, axtaranda baxırsınız. Bizim üçün münasib olanı bu oldu, həm də ev ürəyimizcə oldu. Yenə deyirəm, məhz bu kənddə olmağı qiymət baxımından da bizə uyğun oldu. Və onu qeyd edim ki, ev 2 otaqdan ibarətdir və evin televizoru da var, yəni yerli və xarici kanalları izləmək olur, internetlə də təmin olunub. 2 yataq otağından ibarətdir. Deməli, və onu qeyd edim ki, evin xanımı evi çox təmiz saxlayır. Yəni, evin sahibi belə deyək ki, evi çox təmiz saxlayırlar. Ev təzə təmirdən çıxıb, çarpayları yenidir. Yəni, belə deyək də, heç biri istismar müddətini başa vurmayıb. Hamısı yenidir. Ona görə və bu evə daxil olarkən ilk mənim ürəyimcə olan ən böyük, ən sevindirici hal evin çox-çox təmiz olmağı idi. Yəni, belə deyək, yataq dəstləri təzələnmişdi hamısı, ev təmiz idi, mətbəx çox təmiz idi, ümumiyyətlə təmiz evdir. Yəni, evə keçən kimi siz onu hiss edə bilirsiniz. Bu isə digər yataq otağıdır. Burada da 3 çarpayı yerləşdirib, yəni 5 nəfər rahatlıqla yerləşə bilər. Bu isə vanna otağıdır. Yəni, şəhərdən gələn insanları içi biz qarışıq, ən çox maraqlandıran isti soyuq suyun olmasıdır. Hələ-hələ siz uşaqla gəlirsinizsə, mütləq isti və soyuq su olsun, məsələn, qaz olsun evdə. Bir də ki, internet bugün biz onsuz yaşaya bilmirik. İnterneti olsun, mətbəxində şəraiti olsun və evin sahibəsi bu şəraitlə təmin edir. Yəni, qab-qacaq gətirməyə, əlavə, belə deyək, pastel gətirməyə ehtiyac qalmır. Hamısı təmin olunur. Hərçənd ki, mən evdən gətirirəm, nəyə evdən gətirirəm? Yataq dəyişmək üçün, yəni özümüzünküləri istifadə edirəm. Amma gəldim, gördüm ki, heç ona gərək yoxmuş. Biz əlavə olaraq onu gətirmişik, çünki çox təmiz idi hər bir şey. Bu da pəncərədən, mətbəxin pəncərəsindən və mətbəxin görünüşü ümumi belədir. Balaca bir divan da yerləşdirilib, soyuducusu çox gözəl işləyir. Yəni, qaz var, belə deyək, isti soyuq suyu var, hər bir şeylə təmin olunub. Qab-qacaq var, yəni heç nə Bakıdan gətirməyə ehtiyac qalmır. Buradan isə artıq həyətə düşürəm mən və onu qeyd edim ki, evin sahibi, deməli, bax, o gördüyünüz aşağı evdə yaşayır və onun sizin ona heç bir maneçiliyi yoxdur. Yəni, uzaqdan uzağa bir-birinizi görürsünüz, rahat şəkildə istirahat edə bilərsiniz. Və ən çox məni internetdə biz baxanda, bu evi tapanda ən çox bizi, deməli, xoşumuza gələn həyətin yaşılı olmasıdır. Bəzən evlər olur ki, düzdür, gözəldir, böyükdür, məsələn, bəlkə də başqa daha müasir şeylərlə təmin olunubdur. Ancaq həyətinə başdan ayağa tamet döşənibdir. Yəni, biz elə yer istəmirik. Biz istəyirik yaşıllığa gedək, yer otluq, yaşıllıq, gül çiçəkli olsun. Yəni, gedək qutu kimi evə girməyək. Çünki ev, deməli, günümüzün böyük hissəsinə həyətdə keçirik. Yəni, hansısa bir istirahət mərkəzinə əgər gediriksə, bir neçə saat orada keçiririk. Oradan gələndən sonra artıq həyətdə otururuq. Yəni, evə keçmək istəmirik. Onu da qeyd edim ki, İsmayılın havası sərin olur. Axşama doğru xüsusilə sərin olur. Mütləq üstdən nəsə geyinmək, əgər gəlsəniz götürün uşaqlarınıza da, özünüzə də. Çünki axşamlar sərin olur. Və
deməli, günün yarısından çoxunu insan həyətdə olur. Yəni, ancaq bəlkə yemək yeyəndə evə çıxırıq, o da, məsələn, gün orta hansısa istirahət mərkəzindən gedirik, orada yemək yeyirik. İndi axşam ola bilər ki, yüngül var evdə yeyirik və yaxud da səhər baxır vəziyyətə. Ondan sonra çaya düşürük tez-tez. Yəni, yenə deyim, sağ və sol tərəfdə çay olduğu üçün çay kənarına tez-tez uşaqları aparırıq. Həyətdə də oturmaq susi zövq verir insana səhərin, daha doğrusu şəhərin səs-küyündən insan qaçır, gəlir ki, biraz dincələsin. Həqiqətən də elə bir yerdir, sakit, çox sakit bir göşədir, tam rahat şəkildə dincəlmək olar. Baxın, ev aşağı hissədən belə görünür, sırf kirayəşinlər üçün tikilibdir bu ev. Çox təmiz və səliqəli evdir. Mən evin xanımına da təşəkkür edirəm. Çünki hər ev belə olmur. Məsələn, internetdə baxırsınız, yazır, təmizdir, belədir, bu cür şərait var. Amma gedirsən, başqa şeylər rastlaşırsan, bizdə olub, başımıza gəlib belə bir şey. Ona görə çox gözəl ev hər bir şəraitlə təmin olunub və sizə göstərdiyim, deməli, bu yol isə Bisetkaya gedir. Düz evin yanındadır. Bisetkada rahat otura bilərsiniz ailənizlə, orada masada yerləşdirilib. Sadəcə hal-hazırda mənim ailəm orada olduğu üçün mən o hissəni sizin üçün çəkmədim. Evladlarım və həyat yoldaşım hal-hazırda orada oturduqları üçün tam çəkə bilmədim. Bağın, deməli, bu hissəsində isə, həyətin daha doğrusu bu hissəsində isə samavar, manqal, saç, deməli, hər şey qoyulub. Düzdür, biz bunlardan istifadə etmədik. Yenə qeyd edim ki, deməli, başqa bir yerdə gedib, məsəl üçün, yemək yeyirik, gəlirik. Yəni, ehtiyac olma, çay da evdə qoyuram. Ümumiyyətlə, samavar çayının mənim üçün o qədər də əhəmiyyəti yoxdur. Düzdür, həmişə deyirlər samavar çayı, amma mənim üçün əhəmiyyəti yoxdur. Bax, beləcə, xanımlar, sizi tanış etdim evlə, ümid edirəm ki, bəyən. Əziz xanımlar, videonun davamı olaraq yenidən buranı çəkdim ki, tam olaraq sizin üçün göstərim bu hissəni. Qeyd etdiyim kimi, bayaq ailə üzvlərim burada əyləşmişdi deyə tam çəkə bilmədim. İndi isə boşluqdur, rahat çəkiliş edirəm və Bisetkanın içi də bu cürədir. Kənarda da bayaq sizə göstərmişdim, orada samavardır, manqaldır, sacdır. Yəni, orada istədiyiniz yeməyi hazırlaya bilərsiniz, çay qaynada bilərsiniz və burada əyləşə bilərsiniz doğmalarınızla birlikdə. Və kənardan da, yəni bu hissədən də həyətin görünüşü çox gözəldir. Sadəcə olaraq çox təəssüf olsun ki, videolarda tam o effekti ötürmək olmur. İstənilən bir şeydir. Nəinki təbiət qoynunda olanda, nəinki evdə nəyisə çəkib sizə göstərmək istəyəndə tam videoda o effekti almaq biraz çətin olur. Amma yəqin ki, siz anladınız. Baxın, kənardan dağların görünüşü də bu cürədir. Baxın, bu cürə görsənir. Dağlar çox gözəldir. Şəhərdən gələn insan üçün hər şey maraqlı olur. Adi bir ot da, kol da, nə görsək bizim üçün maraqlıdır. Və əsasən mən bu gül haqqında sizə danışmaq istəyirəm videonun davamı olaraq. Söhbət bu sarı güllərdən gedir. Hansı ki, mən fikir verdim ki, ilk gələn günü bu güllər solğun idi. Amma axşama doğru bu güllər tam olaraq açıldı və sanki həyətə işıq saçırdı. Yəni, rənginə görə çox gözəl açılı və çox gözəl qoxusu var və mən öyrəndim ki, sən demə bu güllər azan oxunanda açmağa başlayır. Və dünənləri mən şəxsən bunu özüm müşahidə etdim. Bu da Allahın bir möcüzəsidir. Hələlik, xanımlar!